və yeni tələbə kartları istifadəyə verilir, bəs onların üstünlüyü nədən ibarətdir? Yeni variantda Azərbaycan tələbə kartı təqdim edilir. Təhsil alan gənclərə sosial dəstəyin artırılması və tələbələrin beynəlxalq güzəşli kartlar sisteminə qoşulması məqsədi ilə 2012-ci ildən etibarən Gənclər və İdman, Təhsil Nazirlikləri, Azərbaycan Tələbə Gənclər Təşkilatları İttifaqı tərəfindən Respublikada fəaliyyət göstərən ali və orta ixtisas təhsili müəssisələrinin tələbələri üçün 196 min ədəd Azərbaycan tələbə kartı hazırlanaraq pulsuz paylanılıb. Azərbaycan Tələbə Gənclər Təşkilatı İttifaqına müraciət etmək lazımdır. İndiki mərhələdə bu könüllü şəkildə həyata keçiriləcək. Müvafiq sənədləri təqdim etdikdən sonra həmin tələbə təmənnatçı olaraq Azərbaycan tələbə kartı ilə təmin olunacaq. Azərbaycan tələbə kartı Avropa Gənclər Kartı ilə birgə buraxılır. Plastik kartın üzərində Avropa Gənclər Kartının loqosu var. Onun içərisində yerləşdirilmiş mikroçip kart sahibinə Avropanın 37 ölkəsində 80 mindən artıq və Azərbaycanda isə 200-dən artıq obyektdə 5%-dən 55%-ədək endirimlərdən yararlanmaq imkanı verir. Gələcəkdə isə xüsusi olaraq danışıqlar aparılır ki, nəqliyyat sektorunda belə bir vahid bir karta keçəndən sonra bu danışıqların nəticəsində biz planımızda var ki, tələbələrə də nəqliyyatda indirimlər təklif eləyək. Tələbə kartı sahibinin ali təhsil və orta ixtisas müəssisəsində təhsil aldığı müddətdə qüvvədə olacaq və kartın üzərində tələbənin neçənci kursda oxuduğu öz əksini tapacaq. Tələbə kartı ölkəmizdə təhsil alan əcnəbi tələbələr də şamil ediləcək. Lakin bizim xaricdə təhsil alan vətəndaşlar bu tələbə kartını ala bilməzlər. Onlar təhsil aldıqları ölkədə bu karta sahib ola bilərlər. Ənvər Məmmədli, Bəhruz Abbasov, Space.